Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Bakı Apellyasiya Məhkəməsində Kriminal Az saytının baş redaktoru jurnalist Anar Məmmədovun rayon məhkəməsinin onun ölkədən çıxışına qadağa qoyulması barədə çıxardığı qərardan verdiyi şikayəti baxılıb. Məhkəmə jurnalistə stop qoyulmasını qanuni sayaraq şikayəti təmin etməyib. Bakı Apellyasiya Məhkəməsi jurnalist Anar Məmmədovun ölkədən çıxışına qadağa qoyulmasını qanuni sayan rayon məhkəməsinin qərarını dəyişməyib. Rayon məhkəməsinin jurnalist barəsində çıxardığı qərardan verilən şikayətə Bakı Apellyasiya Məhkəməsində baxılıb. Bu haqda jurnalistin özü məlumat verib. Jurnalistin deməsinə görə şikayətə hakim Faiq Qasımovun sədrliyi ilə onun və vəkillərinin iştirakı olmadan baxılıb. Məhkəmə Anar Məmmədovun ölkədən çıxışına qadağa qoyulmasını qanuni sayıb. Anar Məmmədov iş üzrə ölkə daxili müdafiə vasitələrinin tükəndiyini Avropa Məhkəməsinə şikayət edəcəklərini bildirib. Kriminal Az saytının redaktoru olan Anar Məmmədovun ölkədən çıxışına 2018-ci ildən stop qoyulub. O, bunu qanunsuz hesab edir. Peşə fəaliyyətinə görə ayrı seçkiliyə məruz qaldığını bildirib. 2013-cü ildən bəri Azərbaycanda ondan çox jurnalistin ölkədən çıxışına qadağa qoyulub. Onlardan bəziləri bundan məhkəməyə müraciət ediblər. Ancaq yerli məhkəmələr həmin şikayətlərin əksəriyyətini təmin etməyib. Şikayəti təmin olunmayan jurnalistlərdən 9-u Avropa İnsan Hüquqları Məhkəməsinə üst tutublar. Fevralın 7-sində Müsavat Partiyasının qərargahında Siyasi Məhbusların Müdafiə Mərkəzi və Məhbus Ailələrinin Koordinasiya Mərkəzinin təşkil etdiyi ictimai dinləmələr olub. Dinləmələrdə cəza çəkmə müəssisələrində baş verənlər, məhbusların saxlanma şəraitləri müzakirə olunub. Azərbaycanda son zamanlar həbs yerlərində siyasi məhbus kimi tanınan şəxslərə qarşı işgəncə hərəkətləri, mənəvi-psixoloji təzyiqlər durmadan genişlənir. Bu fikirlər fevralın 7-sində Müsavat Partiyasının qərargahında Siyasi Məhbusların Müdafiə Mərkəzi və Məhbus Ailələrinin Koordinasiya Mərkəzinin təşkil etdiyi ictimai dinləmələrdəki çıxışların əsas leitmotivi olub. Dinləmələrdə hüquq müdafiəçiləri və siyasi məhbus kimi tanınan şəxslərin, o cümlədən ilahiyyatçı məhbusların Gəncə hadisələrindən sonra qətlə yetirilmiş və hərbi qulluq keçirən vətənə xəyanətdə ittiham olanların ailə üzvləri iştirak edib. Siyasi məhbusların müdafiə mərkəzinin koordinatoru Oqtay Gülalıyev çıxış edərək bildirib ki, son günlər həbs yerlərində işgəncə halları geniş yayılıb. Hakimiyyət onların dəstxətti ilə razılaşmayanları həbs etməklə kifayətlənmir, həm də həbs yerlərində işgəncə verib qisas alır. Xüsusən Qobustan Qapalı həbsxanasında saxlanılan və 20 il müddətinə azadlıqdan məhrum edilmiş siyasi məhbuslar, Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırov, Abbas Hüseynə, Cabbar Cabbarova qarşı sözün gerçək mənasında misli görünməmiş şəkildə fiziki, mənəvi, psixoloji repressiya tətbiq olunur. Onun sözlərinə görə Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları Aqil Məhərrəmli, Babək Həsənov, Ruslan Nəsirli, Qədəbərayon İcra Hakimiyyətinin keçmiş başçısı Salih Rüstəmov, onun qardaşı oğlu Vidadi Rüstəmlinin məhkəmədə verdiyi ifadələrdə məlum olub ki, onlara Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində son illərin ən amansız işgəncələri verilib. Hüquq müdafiəçisi Rövşən Əhmədli deyib ki, işgəncələr bədənin yandırılması, dırnağın çıxarılması, mismarlamaq, çarmıxa çəkmək, bədənə cərəyan buraxma halları ilə müşahidə olunur. Dinləmələrdə iştirak edən vətənə xəyanətdə günahlandırılan hərbi qulluqçuların ailə üzvləri də işgəncələrdən danışıb. Daha bir İrancıl fəal Müsəlman Birliyi Hərəkatının üzvü Bəxtiyar Bağırov saxlanılıb. Bu barədə hərəkatın rəsmi Facebook səhifəsində məlumat yayımlanıb. Müsəlman Birliyi Hərəkatının üzvü saxlanılıb. Bu barədə hərəkatın rəsmi Facebook səhifəsində məlumat yayımlanıb. Belə ki, Müsəlman Birliyi Hərəkatının üzvü Bəxtiyar Bağırov dünən axşam saat 20:30 radələrində Sahib-əz-Zaman məscidi yaxınlığındakı çay evində dostları ilə oturubmuş. Bu zaman ona zəng gəlib və zəng edən şəxs 6 saylı cəza çəkmə müəssisəsində saxlanılan Bəxtiyarın dostu Əhsən Nuruzadənin yanından gəldiyini və Bəxtiyara vacib sözü olduğunu bildirib. Həmin şəxs vurğulayıb ki, məscidin yaxınlığında yerləşən supermarketin yanında dayanıb və gözləyir. Bəxtiyar çay evindən çıxıb deyilən yerə yollanarkən dostlarından biri də onunla gəlib. Sözü gedən yerə çatdıqda bir neçə nəfər Bəxtiyarı əhatəyə alıb və onu məcburi şəkildə tutub avtomobilə salıblar. Bəxtiyarla gedən dostunu isə döyüblər və oradan uzaqlaşıblar. Bundan sonra dərhal 102 xidmətinə zəng vurub hadisə barədə məlumat verilib. Həmçinin Bəxtiyarla gedən və hücuma məruz qalan dostu polisə deyib ki, onu döyən şəxslərdən birini tanıyıb. Həmin şəxs Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin işçisidir. Xatırladaq ki, Bəxtiyar Bağırov Müsəlman Birliyi Hərəkatının fəal üzvüdür və o son günlər üzvü olduğu təşkilatın həbsdə olan sədri Talib Bağırzadəyə və Abbas Hüseynə qarşı edilən amansız işgəncələr etiraz olaraq video müraciət yayımlanmışdı.
Erməni terrorçu Mikhail Avakyana abidə qoyulması həm azərbaycanlı, həm də gürcü ictimaiyyətinin etirazına səbəb olub. Bugün Gürcüstan parlamentinin önündə bununla bağlı etiraz aksiyası keçiriləcək. Gürcüstanın Axalqalaki bələdiyyəsinin Buqaşən kəndində Dağlıq Qarabağda Azərbaycana qarşı vuruşmuş dinc azərbaycanlı əhalini qətlə yetirmiş Kobra ləqəbli terrorçu Mikhail Avakyana abidə qoyulması həm azərbaycanlı, həm də gürcü ictimaiyyətinin etirazına səbəb olub. Bununla əlaqədar Gürcüstan azərbaycanlıları bugün fevralın 8-də Gürcüstan parlamentinin binası qarşısında etiraz aksiyası keçirəcəklər. Aksiyaya rəsmi şəkildə icazə də verilib. Gürcüstandakı Vahid Milli Hərəkat Partiyasının üzvü ölkə parlamentində təmsil olunan azərbaycanlı deputat Azər Süleymanov aksiya barədə danışarkən bildirib ki, aksiyaya qoşulanlar arasında təkcə azərbaycanlılar yox, gürcülər də olacaq. Onların içində gürcü ziyalıları, elm adamları da var, çünki bu məsələ əsasən gürcülərin problemidir. Gürcüstanın 20% torpağı işğal olunub. Demək olar ki, separatizmdən əziyyət çəkən dövlətdir. Gürcüstan torpağında heç bir separatçıya yer olmamalıdır. Azərbaycanlı deputatın sözlərinə görə aksiyaya qoşulanlar arasında o özü də olacaq, çünki əhalinin yanında olmaq onun borcudur. Gürcü və Azərbaycan xalqları arasında olan tarixi dostluğun hansısa separatçılara görə pozulmasına yol vermək olmaz, deyə o bildirib. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutma.